Yenə qaranlıq gecə, yenə aysız bir səma, yenə də xatirələr, düşüncələr, duyğular. Hardasa bir köpəyin hürüşünü eşidirsən. Başqa bir səs səmir yox. Düşüncələr, duyğular. Küləş də elə bil ki, bağlayıb pəncərəsin. O da çəkilib sanki özünün hücrəsinə. Budaqlarda yarpaqlar elə sakit durub ki, küləyin mehi lazım toxuna bilcəsinə. Yenə qaranlıq gecə, yenə zülmət küçələr, yenə də ümidlərin arxasınca yolculuq. Zülmətlərin içində bir işartı tapmağa, zülmətlərin özündən işartını sorçuyuq. Bitmir ki gecələrin tükənməz qaranlığı. Zülmətlərdən zülmətə adlayırıq kör kimi. Bir işıq yox göstərə bizlərə yol, adlayaq. Qaranlıq qarşımızda hörülüb bir tor kimi. Yenə qaranlıq gecə, yenə kədər badəsi, yenə də badələrin şərabı şərbət olmur. Dalırsan düşüncəyə, dalırsan xəyallara. Qaranlıqdan çıxmağa qəlbini tərpət olmur. Yenə qalır gözləmək. Zülmətlərin içində neçə payız, neçə qış, neçə bahar, neçə yay. Nə xeyri? Yar bağrını həsrət dolu gecənin. Nə xeyri? Milyon kərə yol ara, sal hay haray. Tapılmır yol, iz də yox. Kol köslanıb cığırlar. Allah, bənzədi gecə alaq basmış tarlaya. Ey çarəsiz binava, qaranlıq toranında sadəcə döz və gözlə. Bəlkə günəş parlaya, bəlkə günəş parlaya.